Hər vaxtınız xeyir olsun. Mən bugün sizlər üçün ağızda ovulan, ləzzətli döymə şəkərbanı reseptini paylaşmaq istəyirəm. Buyurun, baxın, siz də hazırlayın. İnanıram ki, çox məmnun qalacaqsınız. Onun üçün bizə lazım olan ərzaqlar 1 kilo unu əvvəlcədən əliyib hazırlamışam. Üzərinə halallıq üçün yarım çay qaşığı duz, biraz duroş əlavə etdim. Və 400 qram otaq temperaturunda olan kərəyağı. Bir xörək qaşığı şəkər tozu əlavə edib bunları un maçalına gətirirəm. Omacımız hazır. Omacın üzərinə 350 qram xam əlavə edirəm. Və 3 yumurta, biri bütöv halda, ikisinin sarısını, 1 çay qaşığı vanil, bir də aparana qədər süd əlavə edəcəyəm. Bu qayda ilə xəmir yoğururam. Şəkər buranın xəmiri nə qədər sərf olsa, bir o qədər şəkər buralarımız gözəl və səliqəli alınar. Onun üçün çalışın ki, xəmiri bərk yoğurasınız. Az az süd əlavə edirəm. Budur xəmirimiz hazır. Xəmiri 1 saat, saat yarım boyunca soyuducuda dinləndirirəm. İndi isə şəkər buranın içliyini hazırlayıram. Burada məndə 600 qram böyüdülmüş fındıq ləpəsi var. Üzərinə 400 qram şəkər tozu əlavə edirəm. Bir çay qaşığı hil əlavə edib bunları qarışdırıram. Hil sevməyənlər vanil də əlavə edə bilərlər. Xəmirlərimizi kündələyirəm. Hər bir şəkər buranın ölçüsünü 43 qramdan kündəsini tuturam. Əlbəttə bunun üçün bizə tərəzi lazım olur. Tərəzi işləyəndə daha dəqiq olunur. İndi isə kündələrimizi yayıram. Kündələr 3-4 santimetr qalınlığında yayıram. Və yaydıqdan sonra bu cür selofan kloka yığıb soyuducuda dinləndirirəm. Onun çıxardıb işlədəcəm, belə daha rahat olur. Və içlik qoyuram. Hər bir şəkər buraya 3 dolu çay qaşıq içlik qoyuram. Kənarlarına içlik dəyməməlidir. Dəysə açıla bilər şəkər buraların kənarları. Və bu qayda ilə şəkər buraların qıraqlarını vururam.
Şəkər barın içini doldurandan sonra bu qaydalı 2-3 dəfə yuxa taxtasının üzərinə vururuq. İçlik yaxşı otursun, içində hava qalmasın deyənə. Bütün şəkər buraları bu qaydayla hazırlayırıq. İndi isə keçirəm naxışlamağa. Siz də ürəyiniz istədiyiniz naxışları vura bilərsiniz. Şəkərbranın üzərində nə qədər naxışlar sıx olarsa, bir o qədər şəkərbralar gözəl görsənər. Bütün şəkərbralar hazır olduqdan sonra sərin bir yerdə 1 saat, saat yarım saxlayırıq ki, üzünün naxışları bərksin. Sonra isə 180 dərəcədə sobada 25 dəqiqə, yarım saat boyunca bişirib hazırlayırıq. Əgər siz də videoma baxıb bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olaram. Allaha əmanət olun, göz haqqınızı halal edin. Yeni videolarda görüşənə qədər. Hələlik.